Dünyada baş verən bir sıra qəribə hadisələr hər birimizi heyrətləndirə bilir. Tarixin ayrı-ayrı dönəmlərində və günümüzdə də bizi heyrətə salan, lakin heç vaxt öz sirlərini açmayan hadisələr baş verməyə davam edir. Bu hadisələrin sirrini açmaq və bu haqda fikir yürütmək insan məntiqinin xaricindədir. Bugünkü videomuzda dünyada sirri açılmayan bəzi hadisələr haqqında olacaq. 1 dekabr 1948-ci ildə Avstraliyanın Somerton sahilində bir cəsəd tapıldı. Ölü olaraq tapılmış 40-45 yaşlarında olan bu adam uzun bir zaman polisləri məşğul etdi. Cəsəddən diş və dırnaq nümunələri götürüldü. Ölən adamın həmin bölgədə yaşayan biri olmadığı qənaətinə gəlindi. Havanın çox isti olmasına baxmayaraq ölən və ya öldürülən şəxsin üzərində çox qalın paltarlar var idi. Cəsədin üzərində şəxsiyyəti təsdiq edən heç bir sənəd yox idi. Cəsədi analiz edən həkimlərdən biri onun ayaqqabısının çox təmiz olduğu və sahildə gün boyu gəzən biri olmadığını öz rəyində bildirmişdi. Polisə görə naməlum bu şəxsin ayaqqabıları çirklənməli idi. Çünki onun cəsədi sahildə tapılmışdı. Cinayətlə bağlı ən qəribə məqam isə onun üzərindəki paltarlardan birinin gizli bir cibi olması idi. Belə ki, həkimlər onun paltarlarını yoxlayarkən həmin gizli cibi və o cibdən də bir kağız parçası tapdılar. Kağız parçasında "Tamam şut" sözü yazılmışdı. Həkimlər kağız parçasını polisə verdikdən sonra "Tamam şut" sözü ilə bağlı kiçik bir araşdırma başladı. Məlum oldu ki, kağızda yazılan "Tamam şut" sözü Ömər Xəyyamın Rübailər kitabındakı son səhifədə istifadə olunan sözdür. Polis cinayətin üstünü açmaq üçün ölkədə olan Ömər Xəyyamın Rübailər kitablarını axtarmağa başladı və kağız parçası ilə bağlı qəzetlərdə elanlar verildi. Qəzetlərdə verilən elanlardan bir gün sonra vətəndaşlardan biri park vəziyyətində olan avtomobilinin arxasında Ömər Xəyyamın Rübailər kitabını tapdığını polisə bildirdi. Polis kitabı incələyərkən məlum oldu ki, son səhifədə bir neçə cümlənin olduğu hissə cırılıb. Cəsədin üzərindən tapılan kağız parçası avtomobildən tapılan kitabın son səhifəsinə uyğun gəlirdi. Polis həmin kağız parçasının məhz bu kitabdan qoparıldığı qənaətinə gəldi. Cəsədlə bağlı araşdırılmalar davam edərkən, polis kitabın səhifələrin birində bir telefon nömrəsi tapdı. Telefon nömrəsi cəsədin tapıldığı yerə çox yaxın olan bir məhəllədə yalnız yaşayan bir tibb bacısına aid idi. Polisə bir neçə saat ifadə verən tibb bacısı onun telefon nömrəsinin niyə kitabın səhifələrin birində olduğunu bilmədiyini dedi. Lakin uzun söhbət zamanı tibb bacısının danışdığı bir hadisə polisi heyrətləndirdi. Belə ki, tibb bacısı 2-ci Dünya müharibəsi zamanı Sidneydə çalışarkən bu kitabdan birinə sahib olduğunu və həmin kitabı da münasibətdə olduğu Alfred adlı bir zabitə verdiyini dedi. Sərbəst buraxılan tibb bacısından sonra polis qısa araşdırmadan sonra Alfred adlı zabiti çox rahatlıqla tapdı. Alfredin evinə baxış keçirildikdən sonra onun sahib olduğu kiçik kitabxanadan hədiyyə olaraq verilmiş Ömər Xəyyamın həmin kitabı tapıldı. Lakin kitabı incələyən polislər növbəti şoku yaşadılar. Belə ki, hədiyyə olaraq verilmiş bu kitabın son səhifəsindəki "Tamam şut" yazılmış həmin hissədə qoparılmışdı. Cəsədin üzərindən tapılan kağız parçası bu kitabdakı qoparılmış hissə ilə də uyğun gəlirdi. Polisin əlində bir cəsəd, bir kağız parçası və 2 eyni kitab var idi. Bugünə kimi cəsədin hardan, necə gəldiyi kimliyi bilinməsə də, hadisənin intihar ola biləcəyi düşünülür. ...1945-ci ilin yeni il ərfəsində Soder ailəsinin evində yanğın baş verir. George və Jenny Soder 4 uşağı ilə yanğından xilas olmağı bacarır. Amma digər 5 uşaq evdən çıxa bilmir. Yanğın söndürüldükdən sonra evə girənlər uşaqların cəsədlərini tapa bilmirlər. Bu qədər qısa müddətdə uşaqların kül olması da mümkün deyildi. Yanğından 20 il sonra Soder ailəsinə üzərində göndərənin ünvanı olmayan bir məktub gəlir.
Məktubun içərisində bir fotoşəkil vardı və bu şəkil yanğında ölən Louis adlı uşaqlarının fotosu idi. Fotoşəklin arxasında isə Louis Soder, qardaşım Franklini sevirəm yazılmışdı. Soder ailəsi bu məktubu göndərən şəxsi uzun bir müddət araşdırsalar da, ancaq heç bir nəticə əldə edə bilmədilər. Bugünə kimi də uşaqlarının başına nə gəldiyi böyük bir sir olaraq qalır. UVB-76 Rusiyada fəaliyyət göstərən və Number Station adı ilə tanınan radio stansiyalarından biridir. Qısa dalğalı radio yayımları verilən bu kanalda müəyyən fasilələrlə mənasız görünən, amma təsadüfi olmadığı şübhəsi yaradan mesajlar verilir. Tək həcalı sözlər, rəqəmlər və bəzi adları özündə əks etdirən bu mesajlar olduqca qısa formada verilir. Hər hecalanma arasında 1,5 saniyə olduğuna görə mesajların süni şəkildə hazırlandığı ehtimal edilir. Radionun yayımı vaxtı naməlum insan səslərinin eşidilməsi isə stansiyanın başında bir insanın olub-olmadığı haqqında şübhələr yaradır. UZB-76 UZB-76 93 882 Наимина 74 14 35 74 девятка тройка восьмерка восьмерка двойка Николай Анна Иван Михаил Иван Николай Анна семерка четверка единица четверка тройка пятерка семерка четверка. Yerləşdiyi yer naməlum olan UVB-76-nın nə üçün yayımlandığı da sirlidir. Bir sıra mənbələrə görə əsas məqsədi ionosferlə bağlı araşdırma aparmaq olan stansiya, digər bir iddiaya görə isə gizli kəşfiyyat xidmətlərinin rabitə əlaqəsi üçün istifadə edilir. 1947-ci ildə Hollandiya bayrağı ilə üzən bir gəmi Sumatra sahillərində ən yaxın stansiyaya kömək siqnalı göndərdi. İlk çağırışda kapitan da daxil olmaqla hamı öldü mesajı vardı. İkinci çağırışı isə ölürəm mesajından ibarət idi. Çağırışları qəbul edən bir gəmi dərhal hadisə yerinə getdi. Hadisə yerinə çatanda isə gəminin bütün ekipajı əllərini günəşə doğru qaldırıb və üzlərində qorxu ifadələri ilə ölü tapıldı. Gəmidəki it də ölmüşdü. Qısa müddətdən sonra dəhşətli partlayışla okeanın dibinə batan gəminin sirri bugünə də qaçılmayıb. Hadisə ilə əlaqədar gəmidə olan bioloji silahdan sızan zəhərli qaz, yad planetlilərin hücumu və s. kimi nəzəriyyələr irəli sürülüb. Münhen yaxınlığındakı bir kənddə 63 yaşlı Andreas Gruber həyat yoldaşı qızı ilə, qızları Victoria Gabriel və Victoria'nın 2 uşağı, qızı ilə və Yosfi və evin qulluqçusu Maria eyni gündə sirli bir şəkildə öldürülüblər. Ölümlərindən əvvəl ailə üzvləri şübhəli bir hadisə olacağını hiss ediblərmiş. Belə ki, faciədən bir neçə gün öncə evin həyətində qar üzərində ayaq izləri görünüb. Həmin ayaq izləri evə doğru gəlmişdi, ancaq heç biri geri dönməmişdi. Cəsədlər 4 gün sonra qonşuları tərəfindən tapılıb. Ancaq 4 gün ərzində evin tüstü bacası tüstülənib, sığırlar qidalanıb, mətbəxdə yemək yeyilib. Ertəsi gün, yəni 5 apreldə hadisə yerində ekspertizə keçirilib. Cəsədlərin başı kəsilmişdi. Yalnız Victoria'nın 7 yaşlı qızının təcavüzdən sonra bir neçə saat həyatda qaldığı müəyyən edilir. 1922-ci ildə baş verən bu hadisənin qatili isə hələ də tapılmayıb. 1978-ci ilin noyabrın 21-də Avstraliyada Frederick Valentich adlı pilot təyyarəni cənubda yerləşən bir adaya doğru qaldırdı. Biraz müddət keçəndən sonra isə pilot təyyarənin üstündə yaşıl işıqları olan, təyyarəyə oxşamayan, olduqca sürətli bir cisim gördüyünü hava limanına bildirir və rabitə əlaqəsi bununla kəsilir. Yaşıl işıqlı cismin onu ilə əlaqələndirilməsi hadisənin sirrini artırdı. Pilotun yox olmasına dair çoxlu sayda nəzəriyyələr irəli sürülsə də, hadisənin sirri bugünə də qaçılmamış qalır.
Bununla da bugünkü videomuzun da sonuna geldik. Gelen videolarda görüşene dek